1987 yılında ben Moskova'da istifaya gelenden sonra benim hayatımda çok ağır bir devir başlandı. O devir malumdur ne kadar benim aleyhime böhtanlar, yalanlar yaymaya çalıştılar. Hem Moskova'da, təəssüf olsun ki, Azərbaycanın özündə də ağır devri mən yaşadım. Ancaq Naxçıvan əhalisi o vaxt mənim dalımda möhkəm durdu. Xüsusən Neyrəndilər. Bir neçə faktlar var, hamısı demək istəmirəm. Amma birini demək istəmirəm. Mənə İlk defa sosyal temel kahraman adı verilmiştir. Ve ona göre de o vakti Sovet İttifakı'nın Ali Sovet'in kararıyla iki defa sosyal temel kahramanı adı alan şahslar sağlığında onların heykeli bütün oldu. Bu kararına Naxçıvan'da ben bütün oldum. 85. yaşasına. O vaxtlar mənim əleyhimə bu işlər gedən zaman bəzi burada yaltaqlar, o cümlədən Bakıda xalqına hain olan insanlar Moskva yaltaqları yemək Heydər Əliyevin üstü sağlıq. Bax, mirakı SSR'də heç bir yerdə kurulan üstü heç bizi sağlıq. Ama burada bu adım atmazdı. Sonra Ermeniler buraya hücum eden zaman malumdur ki benim Moskva'da hakimiyetten geçmenin sebeplerinden biri Ermenistan, Ermeni oldu sonra Ermeniler oldu. Her iki okuduk yollar gelip gece burada atmazdı. Bana malumdur. Nehremliler aylarla gece gündüz o orada İnsanların sədaqətliyinə görə baxın, insanların mərdliyinə baxın. Bunun təşkilatçısı əsas Nehremlər olmuşdur. Ona görə Mirzə Cəlil öz xalqına, öz millətinə nə qədər sədaqətli olduğu kimi Nehremlər də həm Mirzə Cəlil birsinə, həm Azərbaycan xalqına, həm Naxçıvan devlətinə və onların sevdiyi insanlara o qədər sədaqətlidirlər. Mən bu sözləri bugün Nehremlərə böyük hörmət və ehtiram hissi ilə deyirəm. Tamam, sağ ol.